Qajara 2018-in finalı Valeri Meladzinin yaradıcılıq gecəsi ilə yadda qalıb. Sənətçinin repertuarından olan mahnılar yalnız özünün ifasında deyil, həm də gənc ifaçıların özünə məxsus üslubunda səslənib. 90-cı illərin populyar Meladze hitləri festivalda yeni nəfəs qazanıb. Sevimli həmkarlarımın mahnılarını necə ifa etdiklərini dinlədim. Bu çox maraqlıdır. Hər kəs bunu özünə məxsus etdi. Düşünürəm ki, musiqi axşamı yaxşı, səmimi olacaq. Tamaşaçılar gözəl, atmosfer möhtəşəmdir. Bu həqiqətən bir bayramdır. Ən azından mənim ruhum üçün bu böyük bir bayramdır. Unudulmaz festival, qeyri-adi çıxışlar. Tamaşaçılar səhnədə Valeri Meladzenin həmkarları ilə birlikdə bir neçə duetini dinləyiblər. Emin və Vera Brejneva sənətçinin mahnılarını özünə məxsus tərzdə ifa edib. Festivalın sürpriz qonağı isə bütün postsovet məkanında sevilən Vaqdan Kikabidzə olub. Qocaman müğənni tamaşaçıların xahişi ilə unudulmaz hitlərini səsləndirib. Sənətçilər Bakının görməli yerlərinə baş çəkməklə yanaşı, ənənəvi mətbəxini də dadıblar. Burada olduğum üçün çox xoşbəxtəm. Ümumiyyətlə, mən bu şəhəri həqiqətən sevirəm. Mənim üçün bu şəhər çox sayda yaxınımın yaşadığı yerdir. Mən tez-tez həm qapalı tədbirlər, həm də açıq konsertlər üçün buraya gəlirəm. Qız qalasında 4 dəfə olmuşam. Hər kəs məndən soruşur ki, orada nə etdin? Mən heyran qalmışam. Bakıya heyranam. Jaranın hər günü konsert proqramları, müğənnilərin bir-birindən maraqlı ifaları, müxtəlif installasiyalar əsrarəngiz şou ilə yadda qalmağı bacarıb. Musiqi ilə yanaşı xoreoqrafiya səhnəcikləri, fərqli dekorasiyalar, işıq və lazer şousu tamaşaçıların zövqünü oxşuyub. Mən bütün ifaçıları görə bildiyim üçün çox sevinirəm. Xüsusilə Valeri Meladze, Vera Brejneva və Emin. Belə böyük konsert üçün Eminə çox təşəkkür edirik. Uzaq şərqdən, Sibirdən bu konsertə çox sayda insan gəlib. Hər kəs burada, Bakıdadır. Mən çox xoşbəxtəm və gələn ildə mütləq gələcək. Jara 2018 festivalında çıxış edən 75 ifaçı, eləcə də 1200-dən çox musiqiçi 4 gün ərzində Bakının mədəni həyatına hərarət gətirib. Musiqi bayramının son günü gecə saatlarına dək davam edib. Xəyali Əziz, Elşən Əliyev, Rəşad Ağamalıyev, CBC.